Akşamınız xeyir, hanımlar ve cənablar, hürmetli qonaqlar. Hər vaxtınız xeyir olsun, əziz dostlar ve hürmetli televiziya tamaşaçıları. İqtisadiyyat ve biznes sahesinde ilin şirketi 2014 milli mükafatının təqdim etmə mərasiminde hər birinizi görməkdən məmnunuq. İlin şirketi milli mükafatı Consulting and Business jurnalı tərəfindən 8 il bundan öncə təsis edilib ve 2006-cı ildən etibarən hər il İqtisadiyyat ve biznes sayesinde məhz yaxşıların yaxşılarını müəyyən edir. Ve elə bugün de her il olduğu kimi Azerbaycan'ın bir sıra şirketleri məhz öz əməkdaşlarının səyləri nəticəsində ilin şirketi mükafatına layık görüləcək. Mərasimi açıq elan etmək üçün Milli Mükafatın Təşkilat Komitəsinin sədri Cənab İbrahim Baharovu səhniyə dəvət edirik. Qarşılayın. Akşamınız xeyir xanımlar ve cənablar. Təşkilat Komitəsi adından sizi hamınızı salamlayıram. Çox şadam ki 2014-cü ilin yekunlarına göre sizi burada görürüm ve bildiğiniz kimi 2014-cü il çok da asan il değil idi. Ona bakmayarak Azerbaycan iqtisadiyyatı inşaf edir ve müsbət dinamikasını koruyup saxlayır. Valuta fondunun prognozlarına göre bizim ümumilli məhsulumuz bu illeri 80 milyar dolları artıp keçməlidir. Elbette ki bu büyük neticelerdir ve bu büyük neticelerin arkasında sözsüz ki bizim prezidentimizin apardığı siyaset iqtisadi siyasettir. Azerbaycan öz nüfuzunu günü günden artırır. En mühim hadiselerden bu illeri o idi ki Canub Qaz Dəhlizinin kontraktı artık temel koyma mərasimini de biz müşahidə etdik. Elbette ki yakın illerde Azerbaycan bu layihelerden öz bəhrəsini görecek. Bu ümumi uğurların arasında konkret şirketlerin faaliyeti durur ve ben çok şadam ki bugünleri bu mərasimde iştirak edilen şirketlerin ekser nümayendeleri gayri neft sektorunu temsil edir. O onu gösterir ki artık biz Ulu Önder tarafından koyulmuş ve uğurla aparılan siyasetin bəhrəsini görürük. Bizim Azerbaycan iqtisadiyyatımız getdikçe neft ve gaz sənayesinden öz asılığını azaldır. Hamınızı təbrik edirəm. Ümidvarım ki sizin uğurlarınız daha da çok artacak. Təbrik edirəm sizi. Hanımlar ve cənablar, beləliklə ilk nominasiyamızı təqdim edirik. İlin bankı nominasiyası. Ve qalibi müəyyən etmək için səhnəyə gözəl müğənnimiz Səbinə Babayeva dəvət olunur. Səbinə xanım, zəhmət olmasa zərfi açın. Axşamın xeyir olsun, hər birinizi salamlayıram. Beləliklə, Bank Texnik. Bank Texnik. Bank Texnik artık 20 ildeki ülkede korporativ, perakende ve küçük biznes sahelerindeki müşterilerine tam spektrde bank hizmetlerini teklif edir. Müasir biznes talepleriyle ayaklaşmak ve hizmet keyfiyetinde yeni yanaşma formalaştırmak məqsədiyle 2012-ci ilde bank rebranding etmiş ve bazara hazırki Bank Texnik adıyla daxil olmuştur. Həmin dövrdən itibaren yeni rehberlik bütün sayılarını müasir texnologiyaların bank işine tətbiqini nəzərdə tutan innovativ inkişafa yöneltmiştir. Ülkede ilk defa məhz Bank Texnik mesafeli bankçılıq için en müasir eyniləşmiş üsulu hesab edilen ağıllı kartların tətbiqinə başlayıb. Texnik online internet bankçılıq sistemi isə Azərbaycanda əvvəllər mövcud olmayan funksionallığı ilə seçilir. Mərkəzi Bankın yeni kapital tələblərini tam həcmdə yerinə yetirmiş Bank Texnikin hazırda aktivləri 580 milyon manatı üstəliyir. 29 filial və 26 şöbə ilə təmsil olunan Bank Texnik, gəlirlərin strukturunun keyfiyyətcə yaxşılaşması fonunda onların artımını və biznesin effektivliyinin yüksəldilməsini hədəf seçib. Mükafatı kabul etmək için səhniyə Bank Texnikin baş direktoru Cənab Kamran Axundov dəvət olunur. Qarşılayın. İlk növbədə bütün iştirakçıları salamlayır.
və bankımızın adından növbəti dəfə bankımızın davamlı inkişafını qiymətləndirib bu nominasiya layiq gördüyünüz üçün Consulting & Business jurnalına dərin minnətdarlığımı və digər nominatları ürəkdən təbrik edirəm. Çox sağ olun. Təbrik edirik sizi və növbəti nominasiya ilin sığorta şirkəti. Beynəlxalq sığorta şirkəti. Beynəlxalq sığorta şirkəti. Azərbaycan Beynəlxalq Bankı tərəfindən təsis edilmiş Beynəlxalq Sığorta Şirkəti 2002-ci ildən etibarən lisensiya əsasında fəaliyyətə başlayıb. Nizamnamə kapitalının həcminə görə ölkənin sığorta bazarında liderlər sırasında olan Beynəlxalq Sığorta Şirkəti hazırda müştərilərinə 32 sığorta növü üzrə yüksək keyfiyyətli xidmətlər təqdim edir. Şirkət 12 illik fəaliyyəti dövründə etibarlı sığorta tərəfdaşına çevrilməklə müştərilərinin etimadını və inamını qazanmış, yüksək nüfuz formalaşdırmışdır. Bu uğurlara nail olmaq üçün Beynəlxalq Sığorta Şirkəti mükəmməl sığorta məhsulları yaratmaqla müştərilərinə fərdi yanaşmanı öz fəaliyyətinin əsas prinsipi seçib. Beynəlxalq sığorta şirkətinin üstün cəhətlərinə keyfiyyətli xidmət və geniş xidmət spektri ilə yanaşı, həm də çevik qiymət siyasəti şirkətin optimal və əlverişli tarifləri də aiddir. Bazarda öz payını genişləndirmək və daha böyük uğurlara nail olmaq üçün şirkət qarşıdakı illərdə müştərilərinə yeni sığorta məhsulları və xidmətləri təklif etməyi hədəfləyib. Mükafatı qəbul etmək üçün səhnəyə sığorta və təkrar sığorta departamentinin direktoru Qoşqar Şəkərəliyev dəvət olunur. Buyurun, hoş gəlməyin, ürək sözlərinizə alaq. Beynəlxalq sığorta şirkəti adından təşkilatçılara təşəkkür edirik. 2015-ci ildə bütün iştirakçılara uğurlar arzulayıram. Çox sağ olun. Təşəkkür edirik, təbrik edirik. Təbrik edirik sizi. Növbəti nominasiya ilin yanacaq dondurma məntəqələri şəbəkəsidir. Aspetrol LTD. Aspetrol LTD. ...1997-ci ildə yaradılan Aspetrol şirkəti hazırda 76-sı benzin və 5-i qaz doldurma məntəqəsi olmaqla... ...ümumilikdə 81 yanacaq doldurma məntəqəsi ilə fəaliyyət göstərir. Şirkət öz müştərilərinə Premium Avro 95, AI92 çeşidlərində benzin, dizil yanacağı, həmçinin maye qaz təklif edir. Aspetrola məxsus müasir elektron avadanlıqlarla təchiz edilmiş yanğından mühafizə, signalizasiya və təhlükəsizlik sisteminə malik 7000 ton tutumu olan neft bazası... ...və 110 avtoçənli maşından ibarət avtopark gündəlik rejimdə fəaliyyət göstərir. Aspetrol şirkəti Business Prestige, keyfiyyətə görə Beynəlxalq Qızıl Ulduz, Kraliçe Victoria Xatirə medalı və Best Enterprise mükafatlarına layiq görülüb. 2014-cü il şirkət üçün uğurlu hadisələrlə yadda qalıb. Cari ilin aprelin 14-də Beynəlxalq Standartlar, Standartlaşdırma üzrə Beynəlxalq Təşkilat, Aspetrol LTD-yə ISO 9001-2008 keyfiyyət idarəetmə sistemləri, ISO 14001 ətraf mühiti idarəetmə sistemləri, OHSAS 18001 əməyin mühafizəsi və təhlükəsizliyi idarəetmə sistemləri üzrə sertifikatlar təqdim edib. Yüksək keyfiyyət, halallıq, insanların inam və etibarını qoruyub saxlamaq şirkətin ilk gündən qarşısına qoyduğu məqsəddir və bu məqsəd hər an layiqincə həyata keçirilir. Mükafatı qəbul etmək üçün səhnəyə Aspetrol LTD-nin büdcəyə nəzarət departamentinin rəhbəri cənab İlqar Əliyev dəvət olunur. Qarşılayın. Biz də Aspetrol şirkəti adından Consulting & Business jurnalının bütün əməkdaşlarını bizi bu gözəl mükafata tərtib etdiklərinə görə təşəkkürümüzü bildiririk. Fürsətdən istifadə edib Dünya Azərbaycanın Həmrəlik Günü və Yeni İl Bayramı münasibətlə təbrik edirəm. Hər kəsə gələn ildə uğurlar arzulayıram. Sağ olun. Daha bir nominasiyamız. İlin İnnovativ Texnologiyalar Parkı. Sumqayıt Texnologiyalar Parkı. Sumqayıt Texnologiyalar Parkı. Az
Azərbaycan iqtisadiyyatının bir çox sahələrində, xüsusilə də qeyri-neft sektorunda son illər nəzərə çarpan yüksəliş ölkəmizin geniş inkişaf potensialını əks etdirir. Azərbaycan Respublikası Prezidentinin sərəncamı ilə 2014-cü ilin sənaye ili elan olunması buna bariz nümunədir. Məhz bu ərəfədə Sumqayıt Texnologiyalar Parkı Məhdud Məsuliyyətli Cəmiyyətinin Azərbaycan Respublikası İqtisadiyyat və Sənaye Nazirliyi tərəfindən sənayedə müasir texnologiyaların tətbiqinə görə nominasiyası üzrə qalib sırasında olması müəssisənin gələcək inkişafına təkan verir. Sumqayıt Texnologiyalar Parkı Məhdud Məsuliyyətli Cəmiyyətində Avropanın müxtəlif ölkələrinin qabaqcıl şirkətlərinin istehsalı olan texnologiyaların tətbiq olunması istər məhsul çeşidinin artmasına, istərsə də məhsulların keyfiyyət göstəricisinin yüksək olmasına kömək edir. Müəssisə bununla kifayətlənmir, istehsal sahəsini hər gün daha da genişləndirir. Hazırda tikilməkdə olan zavodların tezliklə yekunlaşdırılması gözlənilir ki, bu da yeni iş yerlərinin açılması deməkdir. Müəssisəmizin fəaliyyəti müddətində əldə etdiyimiz uğurlara belə bir uğurun da qatılması bizi qürurlandırır və yeni-yeni nailiyyətlərə imza atmağa stimul yaradır. Mükafatı qəbul etmək üçün səhnəyə keyfiyyətə nəzarət üzrə direktor, Azərbaycan Respublikası əməkdar mühəndisi İdris Mustafayev dəvət olunur. Yüksək nominasiya üzrə tərtib etdiyinizə görə Sumqayıt Texnologiyalar Parkının rəhbərliyi və kollektivi adından sizə öz minnətdarlığımızı bildiririk. Çox sağ olun. Təbrik edirik. Təbrik edirik sizi. Və növbəti nominasiya Rabitə və İnformasiya Texnologiyaları üzrə ilin şirkəti. Aztelekom. Rabitə və İnformasiya Texnologiyaları Nazirliyinin Aztelekom İstehsalat Birliyi 1992-ci ildə təsis edilib. Birlik öz tabeliyində 57 telekommunikasiya qovşağını, beynəlxalq avtomat telefon və kabel magistralları texniki qovşağını birləşdirir. Azərbaycanın milli rabitə operatoru kimi Aztelekom, Bakı və Naxçıvan istisna olmaqla, bütün ölkə ərazisində fərdi, korporativ müştərilərə, rabitə operatorlarına rabitə və infokommunikasiya texnologiyaları üzrə xidmətlər göstərir. Aztelekom 2014-cü ildə də öz uğurlarını davam etdirib. Birliyin həyata keçirdiyi işlər regionların inkişafı istiqamətində mühüm nəticələr ortaya qoyub. Kənd elektron ATS-lərini əhatə edən ümumilikdə 640 km məsafədə fiber optik kabel xətləri çəkilmiş və 100-ə yaxın kənd elektron ATS-lərinin şəbəkəyə rəqəmsal bağlantısı təmin edilmişdir. Şəbəkədə ümumi tutumu 40 min port olan DSLAM, rayonlarda NGN texnologiyalı stansiya avadanlıqları quraşdırılmış, yeni elektron ATS-lər tikilmişdir. Aztelekom qısa zamanda multimedia xidmətlərinin genişləndirilməsi layihəsi çərçivəsində rayonlarda 46 min nömrə, 47 şəhər və rayonda 100 min port tutumunun quraşdırılması və istismara verilməsini nəzərdə tutur. Mükafatı qəbul etmək üçün səhnəyə Aztelekom İstehsalat Birliyinin Maliyyə, İqtisadi Təhlil və İnvestisiya Şöbəsinin rəisi Faiq Cəfərov dəvət olunur. Hörmətli xanımlar və cənablar, təbii ki, bu gün Aztelekom İstehsalat Birliyinin adının da qaliblər sırasında, milli mükafata layiq görülənlər sırasında çəkilməsindən böyük qürur hissi keçiririk. Şirkətimizin rəhbərliyi adından Təşkilat Komitəsinə öz dərin minnətdarlığımızı bildiririk. Bütün qalibləri ürəkdən təbrik edirik. Qələbələriniz, uğurlarınız daimi olsun, davamlı olsun deyirik. Sağ olun. Növbəti nominasiya ilin sənaye müəssisəsi nominasiyasıdır. Mətanət A. Mətanət A, Məhdud Məsuliyyətli Cəmiyyəti. İkinci ildə fəaliyyətə başlayan Mətanət A şirkəti artıq 15 illik yubileyini qeyd edir. İllər öncə inşaat sektoruna yeni bir ad gətirdik. İnnovativ məhsullarımızla həyatınızı dəyişdik. Azərbaycanın inşaat sektorunda ilk dəfə nanotexnologiyaları tətbiq edərək sahəmizdə texnoloji liderliyi qoruduq. 200-dən çox ticarət markası, mindən artıq məhsul çeşidi ilə xalqımıza təmir zamanı geniş seçim imkanları yaratdıq. Azərbaycanın hər rayon və şəhərinə doğru sürətlə genişləndik və daha da qloballaşaraq ölkə hüdudlarına
yollarından kenarda da sürətlə inkişaf etdik. Müştərilərimiz bizim üçün hər zaman ön planda oldu. Onlar üçün təlim və sertifikatlaşdırma proqramlarını təşkil etdik, ustalarla bir olduq. Cəmiyyətə saygımız, xeyirxah əməllərimizlə hər zaman gurur duyduq. Uğurlarımızı siz də görüb bizə dəyər verdiniz. Bizə layiq gördüyünüz yüzlərlə mükafatlar yeni uğurlarımız üçün stimul oldu. Dövlətimizin yaratdığı imkanlarla uğurlarımız ildən ilə artdı. İnkişafımız ölkə iqtisadiyyatı ilə birlikdə zirvələrə addımladı. 15 ildir keyfiyyətli məhsullarla etibarınızı qazandıq. Bizə güvənib bizi seçdiyiniz üçün təşəkkürlər. Mətanət A. 15 ildir etibar etdiyiniz keyfiyyət. Mükafatı qəbul etmək üçün səhniyə şirkətin vitse prezidenti cənab Fuad Bəşirov dəvət olunur. Hörmətli tədbir iştirakçıları, Mətanata şirkətinin rəhbərliyi adından şirkətimizi ilin sənaye müəssisəsi adı ilə təltif etdiyinizə görə Consulting və Biznes jurnalının təşkilat komitəsinə təşəkkürümüzü bildiririk. Bu mükafat da bizi növbəti uğurlara ruhlandıracaq. Təşəkkürümüzü bildiririk. Diqqətinizə görə sağ olun. Təşəkkür edirik, təbrik edirik. Təbrik edirik sizi. Beləliklə, növbəti nominasiya İlin keyfiyyətli boya istehsalçısı nominasiyasıdır. Fab boya və kimya sənayesi. Fab boya və kimya sənayesi. Fab Boya və Kimya Sənayesi Məhdud Məsuliyyətli Cəmiyyəti 2002-ci ildə təsis edilib. İstehsala su əsaslı, sintetik, selülojik boya məhsulları və həlledicileri ilə başlayan şirkət 2006-cı ildə Alman layihəsi əsasında müasir buva yapışdırıcılar bölməsini istifadəyə verib. 2012-ci ildə isə şirkətin Avropa standartlarına uyğun Fabkim kafel və keramika yapışdırıcıları fabriki fəaliyyətə başlayıb. Ötən illərdə Fab Boya yeni istehsal sahələri yaradaraq boru sistemlərinin istehsalı üzrə yeni fabrikini və daha bir müasir keyfiyyətə nəzarət laboratoriyasını da istifadəyə verib. Fab Boya və Kimya Sənayesi 2010-2013-cü illərdə dəfələrlə ilin keyfiyyətli boya şirkəti adına layiq görülüb. Gənc nəslin inkişafına xüsusi önəm verən Fab Boya, məktəbi yeniyetmələri öz fəaliyyəti ilə tanış etmək, onların dünya görüşünü genişləndirmək məqsədi ilə tanıtım seminar proqramlar təşkil edir. 2014-cü ildə bütün bu ictimai fəaliyyəti özündə əhatə edən Fab Akademiyasının əsasını qoyan şirkət, perspektivdə istehsal həcmini artırmağı və yeniliklərə imza atmağı hədəfləyib. Mükafatı qəbul etmək üçün səhnəyə Fab Boya və Kimya Sənayesi şirkətinin nümayəndəsi Namiq Müslümov dəvət olunur. Axşamınız xeyir. Bütün tədbir iştirakçılarını salamlayıram. Şirkətimiz adından bütün qalibləri təbrik edirik. Consulting & Business jurnalına biz də öz təşəkkürümüzü bildiririk. Bizim keyfiyyətli boyaya belə gözəl dəyər verdikləri üçün. Çox sağ olun. Təbrik edirik. Xanımlar və cənablar, icazənizlə kiçik musiqi fasiləsinə ayrılaq və Səbinə xanım, biz sizi səhnədən buraxmırıq və lütfən tamaşaçılar sizi gözləyir.
hanımlar ve cenablar. İktisadiyat ve biznes sahesinde ilin şirketi 2014 milli mükafatını takdim etme merasimi devam edir. Ve yeniden nominasiyalarımızı biz elan etmek istedik. Demek növbədə olan nominasiya ilin telekommunikasiya şirketi. Qalibi müəyyən etmək üçün səhnəyə sizin alqışlarınızla mənim, ümumiyyətlə bizim gözəl həmkarımız Afaq Gəncəlini səhnəyə dəvət eləyək. Alqışlarınızla. Axşamınız xeyir olsun, hörmətli xanımlar və cənablar, hər birinizi xoş gördük. Dəyərli həmkarlarım, axşamı xeyir olsun. Axşamınız xeyir. Nə gözəl ki, mənə də həvalə olundu. Bir neçə şirkətin adını açıqlayacağım. Lütfen zərfi təqdim edin. Və qalibi elan edin. İlin telekommunikasiya şirkəti. Trans Evrocom. Trans Evrocom. Trans Evrocom şirkəti 2004-cü ildə yaradılıb. Ötən 10 il ərzində müasir informasiya-kommunikasiya texnologiyaları əsasında Bakı şəhəri ilə yanaşı, regionlarda ilk özəl telekommunikasiya şirkəti olaraq abunəçilərə lokal telefon, yüksək sürətli internet və ölkə daxili telekommunikasiya kanallarının təşkili üzrə rabitə xidmətlərinin göstərilməsi üçün bir sıra layihələr həyata keçirib. Trans Evrocom şirkəti Milli Olimpiya Komitəsinə, Gənclər və İdman Nazirliyinə, Bakı Metropolitenine, Azərbaycan Dəmir Yolları, Paşa Holding, Port Baku kimi özəl və dövlət müəssisələrinə telefon, internet və digər telekommunikasiya xidmətləri təqdim edir. Həmçinin Bakı Avropa Oyunları Əməliyyat Komitəsinin atletlər kəndi və baş mənzil qərargahlarında telefon, yüksək sürətli internet xidmətləri təşkil edilib. Trans Evrocom milli özəl telekommunikasiya şirkəti olaraq telekommunikasiya xidmətlərinin keyfiyyətini yüksək səviyyədə saxlamağı, müştərinin gözlədiyi nəticədən daha yüksək servis təqdim etməyi və gələcəkdə bu sahədə Azərbaycanın qabaqcıl özəl şirkətləri sırasında olmasını özünə hədəf seçib. Şirkətin baş direktoru cənab Qismət İbrahimov dəvət olunur. İlin telekommunikasiya şirkətinə layiq gördüyünə görə təşkilat komitəsinə, consulting and business şirkətinə, seçim komitəsinə öz adımdan və rəhbərlik etdiyim Trans Evrocom Telekommunikasiya şirkəti adından öz dərin təşəkkürümü bildirirəm. Təbrik edirik. Beləliklə, növbəti nominasiyamız İlin Tikinti Şirkəti nominasiyasıdır. Bəli, İlin Tikinti Şirkəti Kənan İnşaat və Ticarət. Kənan İnşaat və Ticarət. Kənan İnşaat və Ticarət Məhdud Məsuliyyətli Cəmiyyəti inşaat, təmir tikinti sahəsində fəaliyyət göstərən və dinamik şəkildə inkişaf edən bir müəssisədir. 1996-cı ildə yaradılmış müəssisənin əsas fəaliyyət istiqaməti inzibati, mülki və sənaye obyektlərinin tikintisi üzrə kompleks xidmətlərin, həmçinin təmir bərpa işlərinin yerinə yetirilməsindən, konstruktiv həll yollarının işlənib hazırlanmasından ibarətdir. Kənan İnşaat və Ticarət şirkəti ISO 9001-2008, OHSAS 18001-2007 kimi beynəlxalq standartlar üzrə uyğunluq şəhadətnamələrinə malikdir. Bu şəhadət namələr keyfiyyətin idarə olunması sisteminin səmərəliliyini, müəssisənin istehlakçı tələbkarlığını qarşılamaq naminə çalışmasına bariz nümunədir. Hazırda Azərbaycanla yanaşı Gürcüstanda, Orta Asiyada, İsveçrədə, Rusiyada, İsveçdə və Estoniyada etibarlı, vicdanlı tərəfdaş kimi tanınır. Kənan İnşaat və Ticarət Məhdud Məsuliyyətli Cəmiyyətinin hədəfi ən yaxşı inşaat şirkətlərindən biri olmaq və inşaat biznesinə yüksək texnoloji yanaşma nümayiş etdirməklə liderliyə yüksəlməkdir. Mükafatı qəbul etmək üçün səhniyə şirkətin kommersiya şöbəsinin müdiri cənab Şahin Hüseynov dəvət olunur. Mükafat nəminatlarını ürəkdən təbrik edirik. Tədbirin təşkilatçılarını, şirkətin rəhbərliyi və kollektivi adından minnətdarlığımızı bildiririk. Təşəkkür edirik. Təbrik edirik sizi də. Çox sağ olun. Növbəti nominasiya İlin Şirkəti Fərdi Mühafizə Vasitələrinin İstehsalı nominasiyasıdır.
Debet Uniform. Debet Uniform. Əsasən 1997-ci ildə qoyulan Debet Uniform şirkəti fərdi mühafizə vasitələrinin istehsalı, idxalı və satışını həyata keçirir. Şirkət Azərbaycanda neft, qaz, tikinti və digər sahələrdə fəaliyyət göstərən şirkətlərlə əməkdaşlıq edir, o cümlədən Gürcüstanda Debet Georgia Ltd. Filialı ilə təmsil olunur. Debet Uniform müxtəlif çeşidli və təyinatlı, yüksək keyfiyyətli məhsullar istehsal etməklə yanaşı 3M, UX, MSA, Ball, Ansel, Jalat, Hexarmor, DuPont kimi şirkətlərin ölkəmizdəki rəsmi distribütorudur. Şirkət Debet Uniform məhsullarının istehsalında yüksək keyfiyyətli, dünya standartlarına uyğun xammal və materiallardan istifadə edir. Şirkətin istehsal etdiyi fərdi mühafizə vasitələri Avropa Birliyinin sertifikatlaşdırma institutunun laboratoriyalarında sınaq testlərindən uğurla keçərək N ISO 13688, N 1149, N ISO 14116, N ISO 11612 sertifikatlarını almışdır. Debet Uniform keyfiyyətli idarə etmə sistemini ISO 9001-2008 standartı üzrə sertifikatlaşdırıb. Şirkətin bütün biznes prosesləri, idarə etmə sistemləri mərkəzləşdirilmiş ümumi elektron bazadan idarə olunur və bu da keyfiyyətin yüksək olmasını təmin edir. Mükafatı qəbul etmək üçün səhniyə Debet Uniform şirkətinin şöbə müdiri cənab Samir Şirinov dəvət olunur. Çox şadıq ki, bizim bu uğurlarımıza qiymət verilir və onlara dəyər verilir. İlin şirkəti mükafatının təşkilatçılarına da dərin təşəkkürümüzü bildiririk və bütün nominantlara da işlərində uğurlar arzulayırıq. Sağ olun. Və daha bir nominasiyamız İlin Qlobal Layihəsi Üzən Mehmanxana. Caspian Marine Service. Caspian Marine Services. Caspian Marine Services Limited Azərbaycanda 2006-cı ildən fəaliyyətə başlayıb. İlkin mərhələdə Dövlət Neft Şirkəti ilə alyans yaradaraq öz təcrübəsi əsasında gəmiləri icarəyə götürən şirkət ötən 8 ildə perspektivli donanma yaradıb. Xəzərdəki neft-qaz yataqlarına, offshore neft platformalarına gəmiçilik xidmətləri təqdim edən Caspian Marine Services Xəzərdə analoqu olmayan böyük və qlobal layihələrə imza atıb. Bu layihələrdən biri 2014-cü ildə istismara verilən Üzən Mehmanxana servisidir. 2 mərtəbəli, 2 yaşayış blokundan ibarət Üzən Mehmanxana 220 nəfərin yaşaması və istirahəti üçün kitabxana, idman zalı da daxil olmaqla hər cür şəraitə malikdir. Bundan əlavə 2014-cü ildə Caspian Marine Services Avstraliyada sürətinə və sərnişin tutumuna görə Xəzərdə ən böyük sərnişin gəmisi olacaq Dahi Müslüm Maqamayevin adını daşıyan gəmi inşa etdirib. Şirkət gələcəkdə fəaliyyət sahəsini daha da genişləndirməyi və Xəzərdəki neft-qaz layihələrində iştirak payını artırmağa hədəfləyib. Hazırda Şahdəniz 2 layihəsi ilə bağlı qarşısına böyük məqsədlər qoyan Caspian Marine Services bu layihədəki gəmiçilik fəaliyyətinə 17 gəmi cəlb etməyi planlaşdırır. Və mükafatı qəbul etmək üçün səhnəyə Caspian Marine Services Limited şirkətinin müşahidə şurasının üzvü Akşin Əlizadə dəvət olunur. Hörmətli xanımlar və cənablar, Caspian Marine Services şirkəti adından bu mükafata görə sizin hamınızı dərin təşəkkürlərimizi bildiririk və növbəti illərdə digər iştirakçılara da uğurlar arzulayırıq. Sağ olun. Daha bir nominasiyamız ilin avtomobil idxalçısı nominasiyasıdır. Improtex Motors BMW. Improtex Motors. Yeah.
Ölkənin ən təcrübəli rəsmi ixalçılarından biri olan Improtex Motors, BMW, Rolls-Royce, mini avtomobillərinin və BMW motosikletlərinin rəsmi ixalçısıdır. 1996-cı ildən fəaliyyətə başlayan Improtex Motors BMW uzun illər ölkənin avtomobil bazarında göstərdiyi peşəkar və keyfiyyətli xidmət hesabına etibarlı, dəyərli tərəfdaş statusunu qazanıb. Cari ildə Improtex Motors şirkəti BMW AG konserninin dünya bazarına çıxardığı hər bir yeni modelini Azərbaycan avtomobil bazarına təqdim edib. BMW M3, BMW X4, 4-cü seriya Cabrio kimi modellər alıcılara təklif edilmiş, Rolls-Royce və mini salonlarının təntənəli açılışları olmuşdur. Bütün peşəkar fəaliyyəti boyunca müştərilərə keyfiyyətli xidmət göstərməyə əsas tutaraq, onların etibarını və etimadını qazanmış olan Improtex Motors şirkəti öz peşəkar komandası ilə avtomobil sektorunun inkişafına töhfələrini verməkdədir. Və mükafatı qəbul etmək üçün səhnəyə şirkətin baş direktoru cənab Həsən İsmayılov dəvət olunur. Bu tədbirin təşkilatçılarına, Improtex Motor şirkətinin fəaliyyətinə verdikləri böyük qiymətə görə təşəkkür edirəm. Bütün qaliblərə, burada iştirak edən bütün şirkətlərə 2015-ci ildə yeni-yeni uğurlar arzulayıram. Çox sağ olun. Və növbəti nominasiya, ilin biznes mərkəzi, şəhər ofis binası. Bakı Ağşəhər ofis binası. Bakı Ağşəhər ofis binası. Bakı Ağşəhər layihəsi çərçivəsində tikilən Bakı Ağşəhər ofis binasının tikintisinə 2011-ci ildə start verilib. Bu biznes mərkəzi Britaniyanın Atkins şirkəti tərəfindən layihələndirilib və Bakı Ağşəhər layihəsinin giriş qapısı ilk landmarkı hesab edilir. Ofis binasının yaradılmasında yerli ətraf mühit və ekologiya nəzərə alınıb. Buna görə də binanın tərtibatında və tikintisində yüksək davamlılıq standartları rəhbər tutulub və hazırda bina BRE Global Müstəqil Qiymətləndirmə Orqanı tərəfindən global miqyasda tanınan BREEAM sertifikatı üzrə dəyərləndirilir. Ofis binasının qarşısında Bakı Ağşəhərin təməldaşı qoyulub və bina Nobel Prospekti boyunca salınacaq canlı gəzintinin başlanğıcı olacaq. 2014-cü ilin sonunda istifadəyə veriləcək Bakı Ağşəhər ofis binası şəhərin müasir memarlığının inkişafına verilən ən yüksək töhfəyə görə nominasiyasında Azeri Business Awards mükafatına, ofis binası və ofis memarlığı nominasiyalarında European Property Awards mükafatına layiq görülüb. Mükafatı qəbul etmək üçün səhnəyə layihə meneceri cənab Fuad Ramazanov dəvət olunur. Öncə layihəyə göstərdiyiniz dəyərlərə görə təşəkkürümüzü bildiririk. Bakı Ağşəhər ofis binası gözəl şəhərimizin bir bəzəyinə çevrilib. Əminik ki, yaxın zamanda şəhərimizdə daha çox memarlıq incələri peyda olacaq. Çox sağ olun, təşəkkür edirik. Təşəkkür edirik, təbrik edirik. Növbəti nominasiya ilin parfümeriya mağazaları şəbəkəsi. İdeal Company. İdeal Company məhdud məsuliyyətli cəmiyyəti 1999-cu ildə təsis olunub. Azərbaycanda ixtisaslaşmış pərakəndə satışın liderlərindən biri olan İdeal Mağazalar Şəbəkəsinə sahib olan şirkət bu il 15 illik yubileyini qeyd edir. Daim innovativ ideya və xidmətlərlə müştərilərin rəğbətini qazanan İdeal, kamillik iddiası ilə durmadan tanınan milli brendin yaranması uğrunda əzmlə işləyir. 2014-cü ildə öz alıcılarını yeni, keyfiyyətli İdeal Make-up adlanan 100% Azərbaycan brendi olmaqla İtaliyada istehsal edilən kosmetika məhsulları ilə sevindirib. Avropanın qabaqçıl laboratoriyalarında test edildikdən sonra sertifikatlaşdırılan İdeal Make-up tam təbii kosmetik maddələrdən hazırlanıb. 2014-cü ildə şirkət Hüseyin Cavid Prospekti 528 ünvanında, o cümlədən Şəmkir şəhərində öz mağazasını açıb, dünyada məşhur MAC brendini ölkəmizə gətirib. Azərbaycanda rəsmi olaraq ilk idealdan aldım.az onlayn alış-veriş saytını istifadəyə verən İdeal, hazırda 16 mağazası ilə Bakı, Sumqayıt və Şəmkir şəhərlərində fəaliyyət göstərir və perspektivdə şəbəkəsini genişləndirməyi nəzərdə tutub.
Böylelikle mükafatı kabul etmek için sahneye şirketin baş direktörü Cenab İlgar İsmailov davet oldu. Bütün iştirakçıları, qalibləri təbrik eləmək istəyirik. Şirkətimiz adından, komandası adından yeni il münasibəti ilə hamımızı təbrik edirik. Sağ olun. Buyurun Afaq xanım. Bütün mükafat alanlara, bütün nominatlara dərin təşəkkürümü bildirirəm ki, çox sağ olun, bu cür gözəl uğurlarınız var. Bu deməkdir ki, Azərbaycanın uğuru məhz bax bu cür olmalıdır. Təbrik edirəm hər kəsi, uğurlar. Biz istəyirik daha bir musiqili qonağımızı səhnəyə dəvət eləyək. Səhnəyə gənc müğənni Nərminə Seyidovanı dəvət eləyirik. Alqışlarınızla. Sahəsində ilin şirkəti 2014 milli mükafatının təqdim etmə mərasimi davam eləyir. Və növbədə gələn nominasiya çox maraqlı bir nominasiyadır. İlin Beauty jurnalı. Qalibi müəyyən etmək üçün səhnəyə həmkarımız Cavid Gülü dəvət edirik. Axşamınız xeyir olsun, dəyərli qonaqlar, xoş gördük hamınızı, həmkarlarımı da salamlayıram. Axşamınız xeyir. Və ənənəvi olaraq ilin şirkəti, bir çoxlarının seçimi olan Ideal Beauty. Ideal Beauty. Müzik
İnsanların gündelik hayatının bir hissesi olmağa çalışan İdeal Mağazalar Şəbəkəsi bu sahədə yenilikləri daha geniş auditoriyaya çatdırmaq məqsədilə 2011-ci ildə ilk ixtisaslaşmış dərgisini İdeal Beauty jurnalı nəşr etdi. Jurnal materialların keyfiyyətinə, dizaynına, tərtibatına görə qərb gözəllik və moda nəşrlərinin premium sinifinin ən yüksək standartlarını özündə cəmləşdirib. 2014-cü ildə İdeal Beauty öz oxucu auditoriyasını daha da genişləndirərək kosmetik yeniliklər, aparıcı dünya brendlərinin dəbli makyaj tendensiyaları, mövsümün beauty trendləri, ən yeni kosmetoloji texnologiyaları və Azərbaycandakı aktual dəb tendensiyalarını oxucuları ilə bölüşüb. İdeal jurnalı 2014-cü ildə oxuculara Keiko Matchery, Roja Duff, Safi Loren, Nicole Kidman, Nigar Cemal, Murad Dadaşov, Orxan Aslanov, Azər Qərib kimi məşhurların eksklüziv müsahibələrini təqdim edib. Jurnalın qarşısında duran məqsəd, mövzu və əhatə dairəsini daha da genişləndirərək hər zaman oxuculara daha faydalı olmaqdır. Beləliklə, mükafatı qəbul etmək üçün səhniyə İdeal Beauty jurnalının baş redaktoru Xumar xanım Məmməd Bağırova dəvət olunur. Qarşılayın. Mükafat bizim uğurumuzun bir sübutudur. Mən bizi bu mükafata layık görən hər kəsə öz təşəkkürümü bildirirəm və qalib olan bütün nominantları İdeal şirkəti, İdeal Beauty jurnalı adından təbrik edirəm. Növbəti nominasiya ilin avtodilleri, kommersiya və yük avtomobilləri nominasiyasıdır. Moonstar. Moonstar. Moonstar LTD Gorki Avtomobil Zavodunun ölkəmizdəki rəsmi distributorudur. Şirkət Gorki Avtomobil Zavodunun istehsal etdiyi, o cümlədən 20-yə yaxın digər markalar da daxil olmaqla avtomobillərin ölkəmizə idxalı, onların satışı və servisi ilə məşğuldur. Son illərdə ölkədə keçirilən bütün avtomobil sərgilərində yeni modellərlə iştirak edən Moonstar şirkəti üçün 2014-cü ildə uğurlu olub. Moonstar Gorki Avtomobil Zavodunun yenicə istehsal etdiyi Gazelle Next avtomobilini ölkəmizə gətirmiş və may ayında keçirilən avto şouda xüsusi olaraq nümayiş etdirmişdir. Yeni konstruksiyada müasir standartlara cavab verən, rəqabətə davamlı, keyfiyyətli və yanacağa qənaət edən bu avtomobillərin satış həcmi əvvəlki illərlə müqayisədə xeyli artmışdır. Nəticədə Moonstar LTD şirkəti 2014-cü ildə də ölkənin avtomobil bazarında öz liderliyini qoruyub saxlaya bilib. Növbəti illərdə şirkət öz fəaliyyət sferasını daha da genişləndirərək respublikanın ən ucqar bölgələrində də satış və servis xidmətlərini həyata keçirməyi planlaşdırır. Mükafatı qəbul etmək üçün səhniyə şirkətin baş direktoru cənab Abbas Məmmədov dəvət olunur. Mən də öz növbəmdə bütün bu nominasiyanı təşkil edən təşkilatçıların rəhbərliyinə öz təşəkkürümü bildirirəm. Hamını təbrik edirəm. Sağ olun. Növbəti nominasiya ilin layihələndirmə və mühəndis işləri şirkəti nominasiyasıdır. Və Archico Engineering Group. Ölkənin tanınmış mühəndis şirkətlərindən biri olan Archico Engineering Group məhdud məsuliyyətli cəmiyyəti 2010-cu ildə təsis edilib. Şirkət lisenziya əsasında layihə smeta, inspeksiya işlərini həyata keçirir və bu sahədə bir sıra maraqlı layihələrin icrasını uğurla başa vurub. 4 Olimpiya kompleksinin müəllifi olan Archico, həmçinin Tofiq Bəhrəmov adına stadionun konstruksiyası, su idman sarayının tikintisi, metronun 28 may stansiyasının rekonstruksiyası və dayanıqlığının layihələndirilməsi, BP-nin partlayış dalğası, boks federasiyası, hərbi təyinatlı layihələr üzrə işləri peşəkarcasına icra edib. 2014-cü ildə də uğurlarına davam edən Archico Engineering Group fəaliyyətini əvvəlki illərlə müqayisədə daha da genişləndirib. Savadlı, öz sahəsini və müasir mühəndislik texnologiyalarını yaxşı bilən, işini yüksək səviyyədə icra edən peşəkarlardan ibarət komanda toplayan Archico, nəinki yerli, hətta xarici bazarlarda layiqli yerlərdən birini tutmağı hədəf seçib. Səhniyə şirkətin baş direktoru cənab Məhəmməd Musayev dəvət olunur. Yeah.
Hörmətli xanımlar və cənablar, ölkənin sayılıb seçilən şirkətlərinin təmsilçilərini bir araya getirdiyi üçün təşkilatçılara minnətdarlığımı bildirirəm. Fürsətdən istifadə edib yeni ildə sizə uğurlar arzu edirəm. Təşəkkür edirəm. Beləliklə, növbəti nominasiya. İlin televiziya şirkəti. Mən ümumiyyətlə heç bura baxmayacağım yəqin ki, bu televiziyanın adını çəkmək üçün. Çünki yarandığı gündən elə ilin televiziyası olub bu. Azad Azərbaycan Televiziya Yayım Şirkəti. Azad Azərbaycan Müstəqil Teleradio Yayım Şirkəti 25 dekabr 2001-ci ildən fəaliyyət göstərir. Şirkətin məqsədi Respublikada və dünyada gələn ictimai-siyasi prosesləri şərh etmək, musiqi, mədəniyyət, tarix və s. ilə bağlı mövzular üzrə verilişlər təşkil etmək, filmlər nümayiş etdirməkdir. Azad Azərbaycan Müstəqil Teleradio Yayım Şirkətinin yayımı 24 saat ərzində aparılır. Həftəlik yayımın ümumi həcmi 168 saat 100% təşkil edir. Şirkətin tərkibinə 106 FM və 106.3 FM radioları, ATV.az, ATVxəbər.az, 106FM.az və 106.3FM az saytları daxildir. Azad Azərbaycan Müstəqil Teleradio Yayım Şirkəti ATV Xəbər, Həftə Sonu, ATV Market, ATV İdman, ATV Səhər, İsti İzlər, Ford Bayard, Səni Axtarıram, Gündəlik, Öz Aramızda, Aydın Səs, Günüzü, Dəbsiz, Düzünü Desək, Çox Yaşa, Avtotime, Qorxma Mən Səni İnləyəm verilişlərini, həmçinin Bacanaqlar, Sonuncu Fəsil, Toy Gecəsi, Səfərin Ailəsi, Səni Ürəyim Sevdi seriallarını yayımlayır. Azad Azərbaycan Müstəqil Teleradio Yayım Şirkətinin əsas şüarı ictimai-siyasi həyatda baş verən hadisələri obyektiv və operativ şəkildə işıqlandırmaqdır. Sosial, əyləncə, musiqi, mədəniyyət, idman və s. yönümlü verilişləri yayımlamaqla daim reytinglərdə birinci olmaqdır. Sizin alqışlarınızla mükafatı qəbul etmək üçün səhnəyə ATV telekanalının vitse-prezidenti cənab Məqsəd Nur dəvət olunur. Hər il olduğu kimi bu ildə ATV ilin kanalıdır. ATV maarifləndirmək, əyləndirmək və məlumatlandırmaq istiqamətində böyük bir auditoriyanın özünə cəlb etmiş olur və bunu reyting cədvəlləri, sosioloji sorğular göstərir. Biz təkcə yerli kanalların reytingində deyil, eyni zamanda əcnəbi kanalların auditoriyasına baxan azərbaycanlıları da sosioloji sorğular göstərir ki, özümüzə cəlb eləmişik və bu ATV-nin ən böyük uğurudur. Qazandığımız bu uğura görə tamaşaçılarımıza öz təşəkkürümü bildirirəm. O cümlədən ATV-də çalışan bütün əməkdaşlarımıza öz təşəkkürümüzü bildirirəm. Sağ olun, minnətdarım. Ənənəyə sadiq qalırıq və tamaşaçılara müraciətlə lütfən kanalı dəyişməyin. Siz Azad Azərbaycandasınız. Təbrik edirik sizi və bu təbrikdən elə bizə də bir pay düşür. Həmkarlarımı da təbrik edirəm. Bəli, biz də təbrik edirik. Mən də sizi təbrik edirəm. Biz də sizi təbrik edirik, Cavid bəy. Beləliklə, növbəti nominasiya ilin şirkəti istilik və havalandırma sistemləri nominasiyasıdır. Bu şirkəti də bir çoxları həm istilikdə lazım olanda seçirlər. Yusiko. Yusiko Məhdud Məsuliyyətli Cəmiyyəti. Yusiko Məhdud Məsuliyyətli Cəmiyyəti 2005-ci ildə Xəzər Layihə İnşaat Müəssisəsinin bazası əsasında fəaliyyətə başlayıb. Şirkət isitmə və havalandırma sistemləri üzrə Azərbaycan bazarında daha mütərəqqi bir servis xidmətinə malik olmağı, dünyanın ən qabaqcıl texnologiyalarını Azərbaycana gətirməyə qarşısına məqsəd qoyub. Artıq 9 ildir ki, ölkəmizdə bir Avropa brendinə çevrilən Yusiko, Danimarkanın dünyada məşhur Devi, Danfoss, Almaniyanın Zender, Ukraynanın Vents və s. nəhəng şirkətləri ilə əməkdaşlıq edir və həmin brendlərin idxalçısı olmaqla yanaşı, servis xidmətlərini də yüksək peşəkarlıqla həyata keçirir. Yusiko-nun həyata keçirdiyi layihələr sırasında Şamaxı Rixus, Ağçəhər və bir çox iri istehsal müəssisələri və otellər aiddir. Şirkətin məramına görə, Azərbaycan istehlakçısı ən böyük hörmət və keyfiyyətli xidmətə layiqdir və bu məqsədlə də Yusiko daha da inkişaf etməyi, istehlakçı tələblərini peşəkarlıqla qarşılamağı özünə hədəf seçib. Mükafatı qəbul etmək üçün səhnəyə şirkətin direktoru cənab Eldar Suvarov dəvət olunur. Müzik
ekibimizin her bir üzvüne böyük dərindən teşekkür edirəm. Burada iştirak eləyənlərdən də, eləməyənlərdən də. Çünki bugünkü bu mükafatda, bundan önceki, bundan sonraki gelecek mükafatlarımızda her birinizin böyük payı var. Sağ olun, teşekkür ederim. Tebrik edirik. Ve daha bir nominasiyamız. İlin Perakende Satış Merkezi. Bizim ev mebel şehri. Bizim ev mebel şehri. Qafqazda yeganə mebel şəhəri olan Bizim Ev şəhəri 2012-ci ildə yaradılıb. Bizim Ev mebel şəhəri 110 min kvadrat metr sahəni əhatə edən 70-dən çox brend mağazasını özündə birləşdirən geniş avtodayanacaq sahəsinə malik, çeşid çoxluğuna və fərqli qiymət strategiyasına görə bənzərsiz ticarət məkanıdır. Mebel şəhərində hər zövqə, hər imkana uyğun xarici və yerli istehsalçılara məxsus mebel salonları yerləşir. İstehlakçılara xidmət göstərən mağazalarda ev, ofis, bağ, yaşayış obyektləri üçün avangard, klassik, modern üslubda ən son dəbli mebellər təklif olunur. Bizim Ev mebel şəhərinin qarşısına qoyduğu gələcək hədəflərinə mağaza şəbəkəsinin genişləndirilməsi, premium mebel sinifinə məxsus dünya brendlərinin yerləşəcəyi yeni 7 mərtəbəli VIP Mall ticarət mərkəzinin inşa edilməsi, brend çeşidlərinin müxtəlifliyinin və həmçinin təmsilçilərin sayının artırılması daxildir. Və mükafatı qəbul etmək üçün səhnəyə şirkətin direktoru cənab Hafiz Mehdizadə dəvət olunur. Consulting and Business jurnalın rəhbərliyinə, kollektivinə bizi bugün dəvət etməyinizə görə, bizi bugün işimizi qiymət verməyinizə görə təşəkkürümüzü bildirirəm. Sağ olun. Təbrik edirik. Xanımlar və cənablar, növbəti nominasiyamız ilin şirkəti təhlükəsizlik sistemləri nominasiyasıdır. Və bu nominasiyanın qalibi AS Servis. AS Services məhdud məsuliyyətli cəmiyyəti dünyada yüksək sürətlə inkişaf edən informasiya texnologiyalarını və bu sahədəki innovasiyaları Azərbaycanın inkişafı naminə tətbiq edən bir şirkətdir. 2009-cu ildən fəaliyyət göstərən AS Services dünyada məşhur Excel, Must, Delos brendlərinin ölkəmizdə rəsmi distribyutoru və İngiltərənin MyFlex, Must, Delos Group kimi şirkətlərin etibarlı tərəfdaşıdır. AS Services tanınmış Kong Square şirkətinin ölkəmizdəki rəsmi və yeganə partnyorudur. Şirkət 2014-cü ildə bir sıra uğurlara imza atıb. Accord İnvestisiya Sənaye Korporasiyasında əsas padratçılardan biri olub, ATV-nin optik kabelləşməsini, Azərbaycan Dövlət Tarix Muzeyində yeni innovativ texnologiyalar, təhlükəsizlik sistemlərini uğurla tətbiq edib. 1-ci Avropa Olimpiya oyunları çərçivəsində AS Services texniki avadanlıqlar kadr heyəti ilə müxtəlif səpkili layihələrdə iştirak edir. Perspektivdə təhlükəsizlik sektorunda Sony şirkəti ilə əməkdaşlıq, Kong Square şirkəti ilə işbirliyi sayəsində Azərbaycanda təhlükəsiz şəhər modelinin tətbiq edilməsinin təşkili kimi planlar dayanır. Mükafatı qəbul etmək üçün səhniyə şirkətin baş direktoru cənab Əhməd Babayev dəvət olunur. İlk öncə təşkilat komitəsinə öz təşəkkürümüzü bildirmək istəyirdik şirkətimiz adından. Gələcəkdə bütün laureatlara Yeni uğurlar. Çox sağ olun. Təşəkkür edirik. Çox sağ olun. Deyirəm, bəlkə yenidən musiqiyə yer ayıraq. Məmnuniyyətlə. Qarşılayın, Dilarə Kazımova. Someone selling garden roses down the square. People gathering by to breathe the morning air. But no one sees the bitter cold and shivering empty hands. A schoolgirl running by trying to beat the bell. People dropping toys and coins and wishing away. But no one cares for dreams that don't feed
ve cenablar. İktisadiyat ve biznes sahesinde İlin Şirketi 2014 Milli Mükafatını təqdim etmə mərasimi davam edir. Və yenidən nominasiyalarımızı elan etmək istəyirik. Növbədə olan nominasiya nəqliyyatın idarə edilməsi və mobil satış sistemləri. Qalibi müəyyən etmək üçün səhniyə çox gözəl bir xanım aparıcını dəvət edəcəyik. Həmkarımız Nərgiz xanım Məmmədova, qarşılayın. Hər kəsi təbrik edirəm, mükafat alanları və sırada gələn adı səsləndirmək istəyirəm, Geotek. Geotek. Avtomobilə nəzarət sistemləri, mobil satış proqramı təminatı sahəsində ixtisaslaşmış Geotek 2000-ci ildən fəaliyyətə başlayıb. Şirkətin peşəkar əməkdaşlarının yaratdıqları Migra mobil sistemləri hazırda milli proqram bazarının brendinə çevrilib. Bu proqramı ambarların, əsas vəsaitlərin idarə edilməsi sahəsində mühüm nailiyyət adlandırmaq olar. Geotek şirkətinin tracking izləmə proqramı sayəsində şirkətlər və ya fərdi şəxslər öz avtomobillərinin izlənməsi, yeri, hərəkət trayektoriyası, sürət aşmaları, yanacaq sərfiyyatı kimi məlumatları operativ şəkildə əldə edə bilərlər. Bu isə öz növbəsində qrafikdən kənara çıxmaların qarşısını almağa və daha səmərəli iş cədvəli təşkil etməyə kömək edir. Geotekin xidmətlərində ən böyük üstünlüklərdən biri bu proqramların maliyyə mühasibat proqramlarına inteqrasiyasının mümkünlüyüdür. Bu isə hər bir şirkətə işi bir mərkəzdən idarə etmək imkanı verir. 2014-cü ildə avtomobilə nəzarət və mobil satış proqram təminatı sahəsində ilin favoriti adına layiq görülən Geotek, perspektivdə də proqram bazarına yeniliklər gətirməyi, yeni layihələr həyata keçirməyi və yeni tərəfdaşlar qazanmağı hədəfləyib. Və mükafatı qəbul etmək üçün səhnəyə şirkətin direktoru cənab Çingiz Əliyev dəvət olunur. Birinci konsaltinq və biznes şirkətinə çox sağ ol deyirik bizim şirkətin bu uğur üçün və bütün gələn qonaqları və iştirakçıları təbrik edirəm. Çox sağ ol. Təbrik edirik. Növbəti nominasiya ilin brendi zinət əşyaları nominasiyasıdır. Luxury Pearl. Luxury Pearl. Əsası 2012-ci ildə qoyulan Luxury Pearl şirkəti gənc olmasına baxmayaraq qısa müddət ərzində zinət əşyaları sektorunun ən nüfuzlu təmsilçilərindən birinə çevrilib. İnkişaf templərinə görə bu sektorda daha dinamik yüksəliş nümayiş etdirən Luxury Pearl zinət əşyaları sahəsində keyfiyyət nişanı kimi tanınır. Şirkət müştərilərinə əsasən mirvarili zinət əşyalarının geniş kolleksiyasını təqdim edir. Luxury Pearl Azərbaycan Respublikası Maliyyə Nazirliyi Əyar Palatasının sertifikatları əsasında fəaliyyət göstərir. 2014-cü ildən bir neçə məşhur Fransa və İtaliya brendlərinin istehsalçılarını Azərbaycan bazarına cəlb etmiş, satış kolleksiyasında məhsul çeşidliliyini daha da artırmışdır. Və digər eksklüziv daşlarla bəzədilmiş zinət əşyalarının ölkəmizdə satışını yüksək səviyyədə həyata keçirir. Şirkət gələcəkdə daha da inkişaf edərək alıcılarına təbii mirvari, kəhrəba və digər qiymətli daşlar haqqında daha çox informasiya vermək, maarifləndirərək satış həcmini artırmağı və yeni mağazalar açmağı planlaşdırır. Beləliklə, mükafatı qəbul etmək üçün səhniyə şirkətin direktoru cənab Anar Qafarov dəvət olunur. Bugünkü günü seçilən firmalar Azərbaycanın öz sahəsində lider kampaniyalardır. Buna sübut kimi özümüzü də göstərə bilərəm. Bütün qadınlarımızı dəvət edirik. Zinət əşyalarımız həqiqətən də Azərbaycan xanımlarına yaraşandır. Fakt olaraq sizdə də görünür. Təşəkkür edirik sizə. Uğurlarınız bol olsun deyirik. Təbrik edirik sizi. Təbrik edirik. Çox sağ olun. Beləliklə, növbəti nominasiya ilin brendi Powerful. Powerful. Powerful.
Dünyada keyfiyyət və yüksək texnoloji innovasiyaları ilə tanınmış Powerful brendi Powerful Group'a məxsus MTN nişanıdır. Əsası 1994-cü ildə Cənubi Koreyada qoyulan Powerful Group, məişət texnikası da daxil olmaqla LED işıqlandırma sistemləri, ərzaq, içki, inşaat, tikinti, ağır sənaye vadanlıqları istehsalını və satışını həyata keçirir. 2008-ci ildə təməli qoyulmuş Bermud City şirkəti Powerful markasının Azərbaycanda rəsmi və eksklüziv distributorudur. Keyfiyyətli və yüksək xidmət, münasib qiymət və asan satış şərtləri prinsipinə əsas tutan Bermud City şirkəti, Pərakəndə sektordakı mağazalarla və regional satış mərkəzləri vasitəsilə 200-ə yaxın topdan müştəri mağazaları ilə Azərbaycanın hər tərəfində təmsil olunur. Bütün mallarına 3 ilədək zəmanət verməklə pulsuz çatdırılma və quraşdırılma xidməti göstərir. Satışını günbəgün artıran Bermud City 2015-ci ildə böyük layihələrə başlamağı və qarşıdakı ildə daha da böyüməyi qarşısına hədəf qoyub. Bəli, bu Bermud City-dir və mükafatı qəbul etmək üçün səhniyə şirkətin direktoru cənab Eldar Sadiqov dəvət olunur. Şirkətimiz adımızdan bizi yenidən ilin brendi milli mükafatı layiq gördüyünə görə biznes və kassant üzvlərinə öz təşəkkürümüzü bildiririk. Yeni ilinizi təbrik edirəm, yeni uğurlar arzulayıram. Sağ olun. Və növbəti nominasiya ilin radio stansiyası. Bu adı çox sevə-sevə səsləndirəcəm. 106.3 FM Azad Azərbaycan Radiosu. Azad Azərbaycan Radiosu. Azad Azərbaycan Radiosu 106.3 FM 2004-cü ilin 30 iyun tarixindən etibarən fəaliyyət göstərir. Bu il 106.3 FM radiosu 10 yaşını qeyd etdi. Milli musiqi, milli radioda şüarına sadiq qalan Azad Azərbaycan Radiosu öz dalğasında yalnız milli musiqilər səsləndirir. Hazırda Azad Azərbaycan Radiosu 106.3 FM daha çox marifləndirici funksiya daşıyır. Çünki həftə içi hər gün 8 saat ərzində bu dalğada müxtəlif sahələrə əhatə edən marifləndirici verilişlər yayımlanır. Onların adları artıq radio dinləyicilərinin dilində əzbər olub. Ölkəmizdə yol hərəkəti üzrə qanunvericilik aktlarını, yol nəqliyyat hadisələri zamanı sürücülərə çıxış yolu göstərən populyar avtostop və avtobaz verilişləridir. Bumerang səhər şousu, çox yaşa, 106.3 FM dairəsi, muğam saatı, zərif bənd verilişləri radionun peşəkar kollektivinin ərsəyi gətirdiyi və yüksək reytingli proqramlardır. Fəaliyyət göstərdiyi 10 il ərzində 106.3 FM dəfələrlə ilin radiosu, milli musiqinin, marifçiliyin təbliğinə verdiyi töhfələrə görə müxtəlif mükafat və diplomlara layiq görülüb. Beləliklə, mükafatı qəbul etmək üçün səhniyə Azad Azərbaycan Milli Teleradio Kampaniyasının radio qrupları üzrə vitse-prezidenti Arzu xanım Cəfərovanı dəvət edirik. Qarşılayın. FM, Azad Azərbaycan Radiosunun maraqlı, marifləndirici verilişləri çoxdur və eyni zamanda çox gözəl yaradıcı heyəti var. Və mənə elə gəlir ki, consulting biznes şirkəti düzgün seçim edib 106.3 Radiosu bu ada layiqdir. Təşəkkür edirəm, çox sağ olun. Təbrik edirik. Nərgiz xanım, sizə də təşəkkür edirik bizimləsiniz bugün. Mən də təşəkkür edirəm və bir daha bütün mükafat alan hər kəsi təbrik edirəm. Uğurlarınız bol olsun. Təşəkkür edirik. Və daha bir nominasiyamız ilin şirkəti geyim mağazaları şəbəkəsidir və qalibi elan etmək üçün səhniyə həmkarım Şəhriyar Əbilovu dəvət edirik. Hər vaxtınız xeyirli olsun. Consulting and Business jurnalı illər boyu inkişaf edən Azərbaycanımızın iri ildən inkişaf edən şirkətlərinə nominasiya hazırlayır və onları mükafatlandırır. Buna görə onlara təşəkkürümüzü bildiririk. Və indi geyim mağazaları şəbəkəsi açılayım yoxsa yox? Başlayaq. Əgər hazırsınız onda açıqlayıram. Lady Charm. Lady Charm. Thank you.
Lady Charm mağazalar şəbəkəsinin əsası ilk dəfə 1985-ci ildə Türkiyədə qoyulub. Şirkət fəaliyyətə başladığı ilk gündən müştərilərə təqdim etdiyi üstün xidmət və keyfiyyət sayəsində geniş müştəri auditoriyası toplayıb. Türkiyənin yerli brendləri arasında özünə məxsusluğu, çeşid bolluğu və keyfiyyət brendinə çevrilən Lady Charm 2006-cı il 13 yanvar tarixindən bir Türk brendi olaraq Azərbaycanın geyim sektorunda tanınmağa başlayıb. Müştərilərinə və onların zövqlərinə böyük önəm verən Lady Charm, İtaliya, İspaniya, Türkiyə və Avropa brendlərinin geniş kolleksiyasını təqdim edir. 2014-cü il Lady Charm üçün uğurlu bir il kimi yadda qalıb. Paytaxtda 3 yeni mağazasını alıcıların xidmətinə verən şirkət, il boyu səmərəli indirimləri ilə müştərilərini sevindirib. Lady Charm daim alıcılarına yeni bonus kartları təqdim edərək, mağazanın xidmətlərindən istifadə üçün onlara yeni imkanlar qazandırıb. Lady Charm 2015-ci ildə paytaxtda və bölgələrdə ticarət şəbəkəsini genişləndirməyi, yeni brendləri müştərilərin ixtiyarına verməyi hədəfə alıb. Mükafatı qəbul etmək üçün səhnəyə şirkətin marketing və PR direktoru Aysel xanım İsmailova dəvət olunur. Təbrik edirik. Buraya olan bütün qonaqları aldıqları mükafatlarına əlaqədar olaraq təbrik edirəm. Uğurlarınız axarıncı olsun, daim olsun. Bizi mükafatı layiq gördükləri üçün. Təşəkkürlər. Təbrik edirik. Təbrik edirik. Növbədə gələn nominasiya İlin Media Şirkəti. Şəriyar, maraqlıdır. Çox danış bir addı və illər boyu qəti qərəzsiz düzgün informasiya çatdıran Deyaz. Deyaz. Deyaz Media Şirkəti Azərbaycanın iri və nüfuzlu internet media şirkətidir. Azərbaycan, Rus, İngilis dillərində Deyaz, Milli Az, Today Az xəbər saytları olan şirkətin həmçinin internet radiosu, e-mail xidməti, My Day sosial şəbəkəsi, Lady Deyaz, Video Deyaz, Music Deyaz, Kinozal, Motor Deyaz və s. profili saytları fəaliyyət göstərir. Rusiyanın nəhəng Yandex.ru axtarış sisteminin Cənubi Qafqazın xəbər saytları üzrə reytingində Deyaz portalı liderdir. Şirkətin Lady Deyaz qadın saytı ailə, sağlamlıq, gözəllik, moda, kulinariya və s. sahələri qadın həyatının bütün maraqlı məqamlarını əks etdirir. Jobs Deyaz saytı Azərbaycanda şirkətlərə, sahibkarlara tez və effektiv şəkildə işçi, iş axtaranları isə arzuladıqları işi tapmaq imkanı verir. Şirkətin yeni layihəsi olan Motor Deyaz səhifəsində siz avtomobil dünyasında baş verən yeniliklərlə, yol hərəkəti qanunlarına edilən dəyişikliklərlə tanış ola bilərsiniz. Şirkət həmçinin 2014-cü ildə keçirilən futbol üzrə dünya çempionatı ilə bağlı bölmə istifadəyə verdi. Deyaz Media şirkəti ölkəmizdə keçirilən nüfuzlu idman yarışlarına, sərgi və konsertlərə, mədəniyyət tədbirlərinə informasiya dəstəyi göstərir. Mükafatı qəbul etmək üçün şirkətin baş direktorunun müavini Sevda xanım Həmidovanı səhnəyə dəvət edirik. Deyaz Media şirkəti hər il yeni layihələrini təqdim edir. Şirkətimiz ildən ilə böyüyür, genişlənir və inkişaf edir. Odur ki, fəaliyyətimizi və uğurlarımızı qiymətləndirdiyinə görə Consulting & Business jurnalına təşəkkürümü bildirirəm. Bütün qalib şirkətləri də təbrik edirəm. Çox sağ olun. Beləliklə, sırada gələn nominasiya ilin ən yaxşı 5 ulduzlu oteli nominasiyasıdır. Mən burada daima istirahat eləmişəm və bu gözəl məkan, rahat məkan Cümeyra Bilgəhbik. Cümeyra Bilgəhbik Hotel. Cümeyra Hotels and Resorts dünyanın ən dəbdəbəli və qabaqçıl mehmanxanı və kurort şəbəkələrindəndir. Cümeyra'nın otelləri dəfələrlə səyahət və turizm sahələrində beynəlxalq mükafatlara layiq görülüb. Cümeyra Group şirkəti dünya səviyyəli və dəbdəbəli mehmanxana və kurortlar şəbəkəsi yaradaraq mehmanxana biznesinin aparıcı nümayəndəsi olmaq məqsədi ilə 1997-ci ildə təsis olunub. Bakıdakı Cümeyra Bilgəh Beach Hotel mehmanxanası rahat istirahət və uğurlu biznes imkanlarını özündə ehtiva edən ideal bir məkandır. Xəzər dənizinin sahilində yerləşən
300 metr uzunluqda özəl çimərlik xəttinə malik Cümeyrah Bilgəh Beach Hotel mehmanxanası Azərbaycanın paytaxtı Bakı şəhərində lüks dərəcəli ilk beynəlxalq kurortdur. Müasir kompleksə müxtəlif kateqoriyalara məxsus 176 dəbdəbəli otaq, eləcə də 14 şəxsi kottec daxildir. Gözəl restoranlardan və barlardan, eləcə də biznes görüşləri üçün yüksək səviyyəli zallardan əlavə, bu kurort öz qonaqlarına unudulmaz anlar yaşatmaq üçün müxtəlif imkanlar təklif edir. Bura akvapark, özəl çimərlik xətti, sağlamlıq klubu və spa mərkəzi, tenis kortları, futbol, voleybol və basketbol meydançaları, bowling və gecə klubu daxildir. Abşeron yarımadasında Bakının ecazkar ətraf ərazilərində özünüz üçün əsil ahəngdarlıq oazisini siz də kəşf edin. Və sizin alqışlarınızla mükafatı qəbul etmək üçün səhnəyə otelin baş meneceri cənab Kristof Müsse dəvət olunur. Salam and hoş geldiniz. Good evening. First of all, İlk növbədə hər birinizə xoş gəlmişsiniz demək istəyirəm. Ümidvaram bugün bizim oteldə keçirilən bu möhtəşəm mərasimdə istirahət edə bildiniz. Hər birinizi bizim oteldə daim istirahət etməyə dəvət edirəm. Çox sağ ol. Thank you. Şəhriyar, təşəkkür edirik bizimlə olduğunuz üçün. Mən sizə təşəkkür edirəm, dəyərli həmkarlarım, Samirə Mustafa və Ceyhun Əli. Consulting Business jurnalına sizə təşəkkür edirəm ki, bizim şirkətlərə stimul yaradır. Hər il onların uğurlarını bizə təqdim edir, biz də onları alqışlayırıq. Təşəkkür edirəm. Şəhriyar Əbilov. Xanımlar və cənablar, bununla da ilin şirkəti 2014 milli mükafatının təqdim etmə mərasimi sona çatdı. Və bütün qalibləri biz səmimi qəlbdən təbrik edirik. Uğurlarınız bol olsun deyirik və arzu edirik ki, hər bir kollektiv bax bu cür nailiyyətlər əldə etmək üçün elə bir nəfər kimi çalışsın. Və bu arzularla da sizinlə 2015-ci ilə dək sağollaşırıq.